tacıyam, tacıyam. Uçmağa yok kanadım, kızıl lale bir adım. Çölü düzü bezerem, elden ile gezerem, ay gezerem, ay gezerem. Uçmağa yok kanadım, kızıl lale bir adım. Çölü düzü bezerem, elden ile gezerem, ay gezerem, ay gezerem. Ben baharın kızıyam, kızıyam. Köyleyi kırmızıyam, kırmızıyam. Ben baharın kızıyam, kızıyam. Köyleyi kırmızıyam, kırmızıyam. Uçmağa yok kanadım, kızıl lale bir adım. Çölü düzü bezerem, elden ile gezerem, ay gezerem, ay gezerem. Uçmağa yok kanadım, kızıl lale bir adım. Çölü düzü bezerem, elden ile gezerem, ay gezerem, ay gezerem. Ay, bizim lalelerimiz, fidanlar grubu. Hoş gelmişsiniz siz Qonaqcallıya. Ne güzel rəqs elədiniz. Ne qəşəng rəqs ediblər bu kızlar. Değerli Qonaqcallı tamaşaçıları, hoş gördük sizleri. İstedik ki güzel abu hava ile. Bak bizim bu lale kızlarımızla başlayaq. Fidanlar rəqs grubu. Bizim balaca fidanlarımızdır. Allah sizleri xoşbəxt diləsin. Hamısı da gözəldir. Maşallah. Biri-birindən gözəl kızlar. Müəllimələri necə öyrədibsə, eyni qaydada da baxırlar kameraya. Təşəkkür edirəm kızlar sizə. Çox sağ olun, var olun. Elə sizinlə başladı. İnanıram ki, verilişimiz də uğurlu olacaq, günümüz də uğurlu olacaq. Özü də elə hazırlaşıb. Sən nə qəşəng hazırlaşmışsan? Neynəmsə, zər vurmuşsan? Hə, sən də, qaş da. Ay, nə yaxşı. Çox sağ olun, var olun. Sizi yola sala bilərəm. Xoş gəldiniz, xoş gedirsiniz. Necə sizi belə, Əlisəftər? Əli yoxdur deyəsən, biraz belə əhvalın yoxdur. Əladır. Aha, onda qızlarımızı yola salaq. Siz də bir xahiş edirəm, əhval ruhiyə yaradın Qonaqcanlıda. Buyur. Təşəkkür edirik, çox sağ olun, var olun Qonaqcanlı tamaşaçıları. Bir daha xoş gördük hər birinizi, yaxşı ki varsınız, hər gün bizi sevə-sevə izləyirsiniz. Biz də çalışırıq ki, sizin sevdiyiniz, seçdiyiniz, sizə maraqlı olan sənət insanlarını dəvət edək, gözünüzü oxşayaq. Bugün də çox maraqlı qonaqlarımız var. Pozitiv bir Qonaqcanlı sizi gözləyir, çünki dəvət edəcəyim birazdan xanım, maşallah, maşallah. Gəldisə, veriliş başlayandan bitənə qədər danışacaq, rəqs eləyəcək, ifa edəcək və maraqlı açıqlamaları olacaq. Amma mən istəyirəm ki, bugünləri özəl gününü, gözəl gününü bizimlə bölüşən dəyərli tamaşaçılarımız var ki, hər birini ürəkdən təbrik edim. Siz də öz təbriklərinizin Qonaqcanlıda səslənməyini istəyirsinizsə, 0-10-250-10-60 nömrəsinə SMS göndərin, 404-31-15 nömrəsini yığın, özəl təbrikləriniz Qonaqcanlıda səslənsin. Və təbriklərimiz davam edir. Mən istəyirəm ki, bugün nə gözəl gündür doğrudan. 10 iyun bir çox sənət insanları, sənətkarların doğum günüdür. Və mən istəyirəm öncə Respublikamızın, Özbəkistanın xalq artisti Gülyanaq Məmmədovanı ürəkdən təbrik edim. Gülyanaq xanım, yaxşı ki varsınız. Dünən də elə bağ havası verilişində Gülyanaq xanıma həsr olunmuş gözəl bir verilişi təqdim etdik tamaşaçılarımıza. Hər zaman səhnəmizdə olun, sənətimizdə olun. Bilirəm ki, bugün ölkədə yoxdur, yenidən Özbəkistanda səfərdədir. Ona görə Qonaqcanlıda doğum gününü qeyd edə bilmədik. İnşallah növbəti doğum günündə. Və bizim gözəl xanımımız, gözəl aparıcımız Nərgiz Cəlilovanda doğum günüdür. Nərgiz xanımı da ürəkdən təbrik edirik. Hər zaman var olun Nərgiz xanım. Bax, necə ki gözəlsiz, hər zaman belə gözəl qalın. Və bizim gözəllər gözəlimiz, sevimlimiz
Gülay Zeynallı da bugünləri doğum günü qeyd edir. Gülayı da, Gülayımızı da ürəkdən təbrik edirik. Gülay, yaxşı ki varsan deyirik. Eyni zamanda bizim dəyərli tamaşaçılarımızın da istəyirəm doğum günlərini mütləq qeyd edək. Bugün Kənanın 15 yaşı tamam olur. Onu atası Kamran, anası Cəmilə, qardaşı Rəvan, babaları, nənələri ürəkdən təbrik edirlər. Əfsanə xanımın 27 yaşı tamam olur. Onun həyat yoldaşı Ramil, övladları Vüsal, Ayşə təbrik edir. Ona can sağlığı, uzun ömür arz edirlər. Və Rübabə xanımın da doğum günüdür. Onu bütün iş kollektivi adından ürəkdən təbrik edirik. Baş həkim Günel Əlizadənin doğum günüdür. Gülüstan xanım və bütün kollektivi onu təbrik edir. Biz də Günel xanıma uzun ömür, hər zaman sağlam həyat arz edirik. Və qonaqlarımızı artıq istəyirəm dəvət edək. Hazırıq. Mən istəyirəm ilk olaraq çox əziz və dəyərli həmkarım olan, sevilən aparıcı olan, istər radio dalğalarından, istər efirlərdən sevilən bir insandır. Sənət insanlarının da demək olar ki, hər birinin dostudur. Kazım Süphan bugünləri qonaqcanlıdadır. Xoş gəlin. Xoş gəlmişsən, ay Kazım. Həmişə sən gələsən. Xoş gününüz olsun. Hər zaman mən sənin verilişlərinə gəlməyəcəm ki. Hərdəm sən də gəlməlisən. Xəzərin sahilində hamınızı xoş gördük. Gözəl bir günorta şovusu izləyəcəksiniz. Buna əmin olun. Bəli, bugünləri inanıram ki, gözəl bir gün olacaq. Çünki Kazımın da hər zaman maraqlı açıqlamaları olur. Belə deyərdik, şov biznes nümayəndələrini ən yaxından tanıyan insansın. Mən düzünü danışıram. Mənim heç kimdən ədavətim yoxdur. Yəni, həqiqətən, mən öz yerimdən də razıyam. Yerimdən də rahatam, həyatımın gedişatından da razıyam. Yəni, məni heç də narahat eləmir. Deyim ki, mən narahatam, ona görə danışıram ki, bəlkə özümə bir yer eləyim. Mən düzünü danışıram və bu gün də düzünü danışıram. Amma Kazım, illər öncə mən düşünürdüm ki, Kazım biraz qalmaqallıdır. Bəzi şov biznesdə o deyirik, qruplaşmalarda var idin. Mən yox, nəyi deyəcəkdim. Amma illər keçdi, gördüm ki, Kazım da mənim kimi eyni zamanda. Demək olar ki, bütün sənət insanlarından dostluq edir. Amma əvvəl belə deyildi. Əvvəl biraz o deri ayrı seçkiliklər var idi. Kazımın da özünün öz aləmində seçdiyi ifaçılar var idi. Elə görünürdür ki, sanki mən ayrı seçkilik salıram. Əslində isə mənim efrimdə, mənim dostluq etdiyim ifaçı ilə açıq deyəcəm, düşmən olan müğənnini də mən öz efrimdə səsləndirmişəm. Hit paradımda o da birinci olub. O da birinci olub. Yəni, heç vaxt ayrı seçkilik düşünürəm, olmayıb. Bu kənardan belə görünüb, kimə nə sərf edib, onu danışıblar. Amma mən xatırlamıram, kiməsə xüsusi bir yer ayırım, ona yox. Yəni, bu artıq mənim öz sevdiyim sənətimə qarşı haqsızlıq olardı, deyə düşünürəm. Burada oğlum bizi izləyir, maşallah. Adı necə idi? Oğlum indi bağçadadır. Adı necə idi? Rasim. Rasim. Bir aktiv uşaqdır. Bir neçə ay qabaq, Kazım oğlu üçün bir yığıncaq etdi, kiçik toy etdi. Çox sağ ol ki, gəldin. Borcumuzdur, xoşdur bizim üçün. O qədər maraqlı uşaq idi. Mikrofon əlində dedim, Kazım, bu sənin davamçın da. Amma Kazım, nəyə diqqət edəcəkdim? Qoy, onu da sağladı. Heç fürsət olmadı, soruşmadım. Maşallah, sənət insanlarına iştirak edənlər çox idi. Hətta diqqət etdim, bizim xalq artistimiz Röyə xanım da elə məclis başlayandan sonuna qədər əyləşdi, iştirak etdi. Amma iştirak etməyən insanlar da var idi. Kazımın dostları var idi ki, hər zaman mən o insanların musiqisinin radioda səslənməyini eşidirəm və bir yerdə, necə deyim, bir məclislərdə olmağınızı görürəm. Amma sənin o şad günündə yanında olmadılar. Əzizim mənim, mənim əziz həmkarım, gözəllər gözəli Aytəkən. Çətin sağ olun. Gəl, mən sənə bir şey deyim. Mənim artıq gələn il 40 yaşım olacaq. Bəli. Mən artıq həyatda o zirvəyə gəlib çatmışam ki, belə söhbətlərə görə kimdənsə incimiyim. Yəni, hamıya da tövsiyə edirəm. Amma umut küsərdin yəqin ki. Umut küsürsən, incirsən. Amma küsmək, məsəl üçün, elə adamlar var ki, gəlməyəndə tədbirinə silir, aparcısı onu verilişinə çağırmır. Oldu elə adamlar? Yox, yox, yox. Oldu gəlməyənlər. Amma yenə də mahlarını səsləndirir. Amma o ürəyində qaldı da o. Ürəyində bir xal qaldı ki, yəni, nə oldu? Yəni, sən hamıya çatdırdın, bir dənə mənə gəlib çıxa bilmədin. Bax, elə bunu bilmək istəyirdim, Kazım. Əyləş, çünki bilirəm ki, biz... Harada ürəyin istəyir, Kazım. Və dəyərli tamaşaçılarımız, qonaqcanlını diqqətlə izləyən bizim dəyərlərimiz,
siz də doğum günü təbriklərinizi bizimlə bölüşmək istəyirsinizsə, 404-31-15 nömrəsini yığın. Doğum günü təbriklərinizi elə studiyamızdan canlı-canlı səsləndirək. Hədiyələrimiz də olacaq, Kazım. Qonaq, hə, bəli. Dəyərli sənətkarlarımızın ad günüdür. Gülyana xanım Məmmədovanın ad günüdür. Bugün Gülay Zeynallının, bizim həmkarımız İlhamə Bədəlovanın bugün ad günüdür. İlhamə, təbrik edirik. Təbrik edirik hamısını. Hamısını. Və mən istəyirəm ki, qonağımızı dəvət edim. Doğrudan da çox sevilən bir insandır. Biz televiziya işçilərinin də dostudur, belə deyəcəm. Hər zaman sözü üzə deyir və sözün düzünü danışır. Hərdən həmkarlarına bir söz də atır. Bugün də qonaq canlıda sözün düzünü danışacaq. Qonaq canlıya Səidə Sultan xoş gəlib deyirik və istəyirəm ki, gözəl Səidəmizi qarşılayaq. Buyursun. Ay, Səidə, həmişə sən gələsən, neçə aydı sənin yolunu gözləyirik. Biz qonaq canlı insanlarım, qonaqlarımızla gözəl belə qonaqlıqlar veririk. Gəldim də, bacı, axır ki gəldim. Amma mən neçə illərdir Səidəyə deyirəm ki, Səidə, bir mən də sizə qonaq gəlim. Buradan Səidənin anasını salamlayıram. Adı necədir? Sveta xanım. Sveta xanımı, çünki Pərvanə Səidənin bacısı tez-tez anasının o hazırladığı yeməkləri paylaşır. Deyirəm ki, Səidə, maşallah, bir gəlim sizdə də qonaq olun, qonaqpərvər ailəm var. Mama biraz efirdə, efir belə çox xoşlamır efirdə olmağa, ona görə mamaya görə qalıram, deyirəm, əbsə, onu da eləmirəm.
Belə inşallah öz evimizə gələrsən. Hə, doğrudan da artıq öz evimizə gəldik. Öz evimizə gələcəksən. İnşallah. Səydə xoş gəlmişsən. Sağ ol, əzizim. Xoş oldu. O qədər gözəl deri, abu havan var ki, pozitivsən. Amma mən istəyirəm bir məqamı vurğuluyum. Kazım, gözümüzdən yayınmadı sənin o rəqqaslarının maskalı olmağı. O nə dayı bacı, o nə məsələdir. Maska ilə çıxdılar efirə. Show biznesdəki bəzi show biznes adamlarına fərq. O da bir show biznes qalmaqaldı, yoxsa nə? Qalmaqaldı bənzidim, amma bir showdur. Nə şovsudur, maskanın arxasında nə gizlənir? Çıxar o maskanı, günahını bilən var, geriyə dönən var. Uzaqdan gələn var, çıxar o maskanı, günahını bilən var. Yatardı bacı. Allah bacı, əyləş. Səidəcan, Aytəkin, sən nə demək istəyir? Demək istəyir, söhbəti ona gətirmək istəyir ki, yəni sənin bu rəqqasların bir mesajdır şov biznesə ki, yəni maskalarınızı çıxardığınız şov biznesə. Dedim də, çıxar o maskanı, günahını bilən var. Baxaq görək o günahkar kimdir, amma qısa aradan sonra Səidə söyləyəcək günahkarı. Hə, çox sağ ol. Sən elə studiyamıza uyğun geyinib, keçirib gəlmirsən. Mən düzüm deyim, bu aralar artıq, belə deyədim, məni qəşəyən giyindirən bir insan var. İnan ki, diqqətimdən yayınmadı. Səidə hər zaman zövqlü olmasan, fərqli olmasan əsas odur. Hər kəsdən fərqlənmirsən. İndi də fərqli olmağıma görə bir az da elə bil, öz kafamdakı adamla rastlaşmışam. O da mənim prins Cəmalımdır, öpürəm sən. Salamlayırıq. O mənə gözəl giyindirir, çox razıyam onunla, Allah onunla razı olsun. Bir neçə verişə çıxdıq biz bu ərəfələrdə, qəribə təsadüflər yaşandı. Keçən dəfə Nanə xanımın proqramında rəng uyumu idi. İndi də buna bax, dırnaqlarınla, dırnaqlarının rəngi ilə, bax, o rəng, dekorun rəngi, musiqiçilərin fonu tamamlı olur. Səidə belə baxır. Elə sənin öz fonun, arxa fonu. Səidə çox zəif gör sənirsən. Amma İnstagramda bəzən izləyirəm, elə bilirəm ki, Səidə kilo alıb. Hətta düşündüm ki, bəlkə an olmağa hazırlaşır. Yo, kilo almışdım, amma indi kilomu salıram aşağı. Mənim, inan ki, ilk ağlıma gələn... Ki, Səidə yəqin anam mən. Anam olmamışam. Orada necə fikirəksin, Səidə, bu yaxın müddətdə inşallah biz o şad xəbəri eşidəcəyik. Düzdür, yəni, onu planlar qurmuram elə şey. Allahın qismətidir, yəni. Düzdür. Amma Səidənin o qədər, hər zaman vurğuluyam, o qədər ailə, canlı ailəsi var ki, maşallah, bacıları, hər birinin özünün gözəl ailəsi, evlatları. Bayaq da qeyd etdim, Sveta xanım Allah can sağlığı versin. Çox evdardılar. Siz bir dənə Səidənin yemək pişirməyini görsəyiniz. Görməmişəm, də kazım onu demək istəyirəm. Kənardan elə görünür ki, də, yəni bizim bəzi show business nümayəndələrimiz belə də geyinir, keçinir. Amma Səidənin bir dənə, ümumiyyətlə o ailənin, yəni bacıların anasından keçib də yəqin ki sizə. Yəni Novruzda şəkər bura, patla var. İzləyirəm Səidə. Yəqin düşünüblər ki, Səidə dünyaya gələndə iki qız var idi, bir oğlan da dünyaya gələcək. Ona görə də oğlan kimi gözləyirdilər. Prosto gəldim, qız çıxdım, oğlan oğlan. Oğlan kimi qız. Amma indi oğlan kimi yaşamağı sevirəm. Oğlan kimi də fikirləşirəm. Bəlkə evdə ata, ana, ərkin böyüdüb, belə biraz başqa cür yanaşıb Səidəyə, ona görə belədir. Ondan da hamısı. Elə hamısı ondan da. Səidə, bir müddət belə deyədik, sənətə fasilə verdin, öz şəxsi həyatına daha çox vaxt ayırdın. İndi necə? İndi o şəxsi həyat qurulmalıdır ki, mən də rahata çıxım da. Axı, biz elə bir cəmiyyətdə yaşayırıq ki, yəni, bizdə elə bir rahatçılıq yoxdur da, yəni. Həmişə qızlarımızın biraz yaşı keçəndə hamısı, nə vaxt ərə girsən, nə vaxt ərə girsən. Ona görə də mən də bu cəmiyyətdə yaşadığıma görə... Ərə gedəndən sonra da deyilə, nə vaxt anı olacaqsan, bax, ilk sualım oldu. O problemləri qoymuşam daşı qırağa, çəkmişəm qırağa, artıq öz işimdən məşğulam. Sənətdən. Hə, mütləq şəkildə. Çünki Səidənin hər zaman Kazım repertuarı çox fərqli olur və maraqlı, sevilən. Radio dalğaları da xüsusilə. Çünki bilirəm ki, radioda hər mahnını verməzlər, amma Səidənin mahnıları, yeni çıxardığı mahnılar hər zaman... Müğənninin gərək zövqü olsun da, Səidə o müğənnilərdən ki, onun musiqi zövqü var, bilirsiniz? Yəni, məsəl üçün, bizdə İradə İbrahimovadır, Səidə Sultandır. Məsələn, bu ifaçıların bir dənə elə-belə mahnısı yoxdur. Yəni, mən deyim ki, bu mahnı Xumar Qədimovadır. Məsələn ki, elə-belə yazıldı da, elə-belə mahnı xətrinə. Yəni, çünki zövqü var, musiqi zövqü var, ona görə. Zövqlü oldum belə də. Sonuncu ekskluzivin inşallah qonaq canlıda da təqdim edəcəyik. Uğurlu, xeyirli olsun Səidə. İlk klip də bizdə təqdim olunacaq. Bəli. Bəlkə biraz o haqda da danışaq, məlumat verək. Dünya klipi. Qulağım gedib, bağışdım. Dünya klipim sözləri və musiqisi Şəhriyara aiddir. Deməli, orada bizim imicimizlə, gənə də mənim Cəmal bizim imic
məsələsi Cəmalın idi, print Cəmalın. Sonra videom, klipimizi Royal deyə bilmirəm, Royal deyirəm mən bizə. Royal çəkdi, çox zövqlü oğlandı. Bu komandanın belə deyim deyə ilk işimiz idi komanda olaraq. İnşallah istəyirəm ki, bununla bitməsin bu işimiz. Elə bu komandanın təzdən bir iş ərsiyə gətirək. Mən deyərdim, çox modlu mahnıdır. Dəbli mahnıdır. Hə, və çox sevdiyim, özdə sevib ifa eləmişəm. Deyim ki, Şəhriyar mənim ilk mahnım, biz ayrı-ayrı dünyaların adamı, onu yazan oğlandır. İnşallah bundan sonra da, yəni fikirlərimiz çoxdur, işlərimiz çoxdur. Bu yay, belə deyim də, dincəlmək fikrim yoxdur. Getməyəcəksən, bəs həyat yoldaşından bir istirahətə getməyəcəksən? Yox, düzün desəm, mən yayı sevmirəm. Heç onun istirahətini də sevmirəm. İstini sevmədiyimə görədir. Ona görə. Əksinə, yəni istidən qaçıram və o yayın istirahəti mənə o dərəcədə durum deyim, belə mənə ləzzət edir, yalan deyərəm. Ay Səidə, insan sevəndə yaz, yay, qış bilməz, sevdiyi insanla bir istirahətə gedib dincəlmək istəyər. Biz bir şey tapacaq istirahətə, bacı, darıxma yine. Səidə, ekspromptları sevir. Mən məsəl üçün iyun gəlib, artıq bütün günü turizm agentliklərinin səhifələrində gəzirəm ki, haran seçim. Səidə belədir, sabah gedirik Qubaya məsəl üçün, ekspromt da, yəni planlamır. Məsələn, mən planlayıram. Evdə də bizdə, yəni. Yazıq kişi, elə bir də gördün, oturublar Səidə, gəl gedəkdir, kabab yeməyə burayı. O ondan keçib mənə, o özü də elədir. Yəni, birdən hər şeyi sevir. Yəni, bir adam insandır, qabaqcadan iş qurar, hər şeydir, birdən olmalıdır. Səidə, dünyamı təqdim edək? Edək. Buyur. Gəlsin. Çox razıyıq həyatımızda Nə olursa olsun aramızda Sir kimi qalsın dünyamızda Bəxş elə cənnəti mənə Sərhədləri aç yenə Dönərimiz olsun dönər Ol dayanım et kömək Satırıq hər günü Sənsizlik inan çətindir Qara buludlar çəkilmir Gün ışığına həsrətə Dəyişməyən tək sevgimdir Sənsizlik inan çətindir Qara buludlar çəkilmir Gün ışığına həsrətə
Səidə hər zamanki kimi fərqli, gözəl, uğurlar. Səidə öz abu havasında yazın demişlər. Bəli, adamın öz abu havası olur. Hərənin öz dəsti xətti. Bəli, hərənin öz dəsti xətti olar, hərənin öz yolu olar. Mən buradan arzu edirəm ki, hər müğənni özü üçün öz dəsti xəttini, öz yolunu çəksin. Yoxsa hamı bir-birinin mahnısını oxusun, hamı eyni tərz giyinsin. Hər kəs özünə bir dənə dəsti xət seçməlidir. Amma doğrudan Səidə demişkən, indi dəbdədir, hər kəsin bir uzun qara saçları var. Hamı bir-birinə oxşayır. Eyni mahnılardır, eyni geyimlərdir. Hər şey budur, mahnılar da odur. Məncə, müğənni özünə bir... Ləhcəni demirəm. Ləhcə. Ləhcə. Ləhcə huyu üçün. Məsəl üçün. Səidə Bakılıdır da, hə? Düzdür. Azərbaycanımız, bütün bölgələrimiz gözəldir. Bəs Göyçay? Hamısı. Mən yevreykayam, anadan sayılırım. Başa düşmürəm. Sən Bakılıdandır. Nukonuşsa, mən əslim Cənubi Azərbaycandı. Amma babam Sovetskada doğulub, atam Sovetskada doğulub. Mən Pervi Mayski küçəsi. Valla, mən də vaxt baxıram ki, Göyçay rayonundasınız, orada qolaqlıqdasınız. Göyçay da anamın atası da İranlıdır. Anamın atası da İranlıdır. Anam sadəcə olaraq Göyçayda doğulub. Mən anam Göyçaylıdır, atası İranlıdır, anası Göyçaylıdır. Biz hər yay tətil 3 ay həmişə Göyçayda nənəm gəlir. Göyçaya da qurban olum, bütün Bakıya qurban olum. Bütün Azərbaycanımıza. Birazdan Səidiyə dünya klipi ilə, mahnısı ilə bağlı suallarımız olacaq. Səidə, sən də yəqin boğulacaq su içirsən. Maşallah, daim mən belə başa düşdüm ki, pəhrizdəsən, diqqət edirsən. İştahım yoxdur. Yemirsən. Hə, iştahım, isti aylar düşən kimi iştahdan kəsdirəm, ona görə arıqlayıram. Amma belə pəhriz, iminovay pəhriz saxlayım, elə söhbət yox. Sadəcə az. Sadəcə olaraq, hə, günə bir dəfə yeyirəmsə, yemək böyük şeydir. Yeyirəmsə, hə, hər zaman eyni çəkidə, eyni formada görürüm. Əvvəl başı 45 kilo idi, mən gözəl çəkiydim. Hə, bundan da arıq idim. XS razım verir, ay Allah. İndi yəqin etsən. XS, indi etsəm. Səidə, dünya mahnısına görə suallarım olacaq, amma dəyərli tamaşaçılarımız, düşünməyin ki, bugün qonaqçanlıda hədiyələr olmayacaq, əlbəttə ki, olacaq. Çünki Səidədə, Kazımda sizlər üçün yarışacaqlar, elə isə 404-31-15 nömrəsini yığın. Birazdan qonaqlarımız çalışacaq ki, siz hədiyə bizdən qazanasınız. Nəyək? Hə, şəkillər. Şəkilləri hazır edirəm. Edin, xaiş eləm, Səidə şəkilləri istəyir. Onunla bezmişik o söhbətlərdən. Səidə, dünya mahnısına görə Səidə Sultan, maşallah, klip də çəkdi, sevilir. Mən diqqət etdim, seviləcək və uğurlu ifalarından biri olacaq. Suallarımız var. Sənin dünyanda nömrə bir kimdir? Ölə özüm. Necə özüm? Kolejdə bacı, ekib olar. Sən özünü bu qədər sevirsən? Özünü sevmək, əslində var elə söz, özünü sevmək. Mən o kəlmə çatmır, özünü sevmək. Nəyinə məlisə özünü, bütün gün özü öpbəlsən, səhə qurban olun. Yəni, o hissiyat mənə çatmır, özünü sevmək necə olur? Düz deyil əslində, insan özündən çox... Özvə qiymət vermək, özvə dəyər vermək. Gənə deyil, özvə qiymət, özvə elə bir az şeydən çıxır, yəni düz alınmır, mən özümü sevirəm. Necə olur o hissiyat? Səidə, sən dünyanda kimlərə... Əyaqlarımı gəzdirmirəm ki, özümü sevirəm. Gəzmə, şişərsən. Özümü sevirəm. Onu mənada demirlər. Onu fiziki olaraq demirlər onu. Özün üçün əziyyət çəkirsən, qaçırsan, işimi görürsən, əziyyət çəkirsən, deməli, özümü sevirəm. Özümü sevirsən, bütün gün evdə özümü dondurarsan. Onu da özvə görə edirsən də. Özümü sevirsən ki, işləyəsən, pul qazanasan. Özümü sevmək deyil. Biraz özümü sevirəm, bir təkəbbürlük var, özümü sevirəm. Bəs sənin dünyanda kimə yer yoxdur? Kimə yer yoxdur? Mənim dünyamda ədalətsizliyə yer yoxdur, haqsızlığa yer yoxdur, məzlumun ahını almağa yer yoxdur, bu şeylərdə yer yoxdur. Sənin dünyana nə vaxt, sənin dünyanın nə vaxt tərsinə fırlana bilər? Tərsinə fırlanıb, deməli, həyatımda 12 il qara bir palasa gedib və o qara bir... Xəttdən, bəli, onda mənim dünyam çevrilmişdir. Bəlkə də mən onda dünyamda dəyişə bilərdim, amma dəyişmədim. 12 il? 12 il, bəli. Düşünəndə 12 il az müddət deyil. Çox çətin bir şey olub, indi məqam olub. Amma yəni ki, hər insanın ömründə olur, yəni bu insan həyatıdır, qalxış, düşüş olur da. Amma məndə elə bir ki, o 12 il davam etmişdir. Yəni doğrudan bu nə ola bilər ki, insan həyatında... Ona görədə mən bəzən fikirləşəndə mən işimi də məhz ona görə bir azı gec qaldım. Özüm, mahnılarım da gec qaldı o şeylərə görə. Açıqlamırsan, nəyik? O günləri arzulamaq istəmərəm heç vaxt. Açıqlamırıq, nəyik? Yox, çox deyə orada şeylər, bilmirəm. Allahın işidir də, günə şükür.
Dünya fanidir dediğin vaxt olub? Mən hər gün ölümümü fikirləşirəm. Əlbəttə ki, fanidir. Mən bilirəm ki, bu dünyada bunlar qalacaq, hər şey qalacaq, mən qalmayacağım. Ona görə də bu dünyada nə gözüm var, bu malda, mülkdə də gözüm yoxdur. Çünki bilə, mən bu dünyadan bir quru canımı aparacağım. Və ölümümü də hər gün fikirləşirəm ki, birazı özüm-özümü yaxşı olum deyə. Çünki insan ölümünü fikirləşməlidir. Mən, elə insan var, ölümünü fikirləşmir, elə bir əbədi yaşayacaq dünyanı tutub deyə. Heç deyirsən, ölüm haqqı, ay sən Allah, elə şey olur. Qalırsan belə, insan ölümünü fikirləşməlidir. İnsan ölümünü fikirləşəndə bir o qədər insaflı olur, vicdanlı olur. Sən dünya ilə barışıq yaşayırsan, yoxsa davada? Dünya ilə barışıq yaşayırsan, yoxsa? Sən dünya ilə barışıq yaşayırsan, yoxsa davada? Ha, dünyanın yəni o gedişatına belə deyək də, razısan ya yox söhbəti kimi. Razı deyiləm, əlbəttə ki, mən özüm əslində bir azı xarakter olaraq hər şeyə tez atlanan adamım. Bir azı belə şeylər var, emosionalam. Bəzən elə yerlər, elə şey var ki, onu demək lazım deyil, mən bir də görsünüz deyirəm. Daha da özümə, əslində düzünə deyirəm, prosto sadəcə özüm-özümə meşatçılıq edirəm, hansısa bir işimdə problem yaradıram. Sevi, sonra peşmançılıq yaşayırsam o dediyi sözlərdən sonra? Yox, heç bir peşmançılıq yaşamıram. Ürəyəm razı. Amma indi bir sizlə necə olmuşam, indi biraz bivec olmuşam. Çox bivec olmuşam. İndi heç dalaşmağa halım da yoxdur. İlhamə Qüleyəliyəm, vaxtım yoxdur. Vaxtım yoxdur. Amma yenə də Səidə deri öz ampulasındadır, öz sözünü deyir. Bayaq da dedi ki, hamı eynidir, eyni mahnı ifa edir. Səidə, hərdən olur insanlar biraz maddiyyatı da düşünürlər. O bizim bayaq dediyin kimi ifaçılar var. Deyir ki, elə o toy deyir, əhatəsinə düşün, toylara gedim, tədbirlərə gedim, bu ifanı cəmaat daha qəşək rəqs edir. Və Səidə necə? Maddi tərəfi düşünür? Mən heç vaxt sən bu işdə, heç vaxt maliyyə tərəfi fikirləşən adam olmamışam. Çünki mən özüm üçün, mən istəyirəm tamaşaçı mənim arxamda geçsin. Mən istəmirəm tamaşaçının arxasınca gedim. Və mən onu eləsəm, mən də oxuya bilmirəm, oxuyaram bugün. Yəni ki, o mahnılarla istədiyim şeyləri ilə. Amma mən istəyirəm mənim yaradcılığımda yaxşı musiqilər olsun. Sabah gələcək nəsil də qulaq asanda desin ki, necə zövqlü olub, necə yaxşı musiqilər qoyub gedim. Mən istəyirəm mən dünyamı da dəyişəndə, bu dünyada da olanda, mənim mahnılarımı oxusunlar, yaşatsınlar. Çünki pulu fikirləşsəydim, mən hər şey bəlkə də olacaq. Mən də onu deyəcəkdim, bu qədər bahalı kliplər çəkdirirsən, bahalı mahnılar ifa edirsən. Yox, həlbəttə, mən öz sevənlərim var və mən öz o qazandığım puldur. Bu sənət elə bir şeydir, gərək qazandığı pulu qoyasam. Yoxsa mən o pulu, qazandığım pulu bölədə bilirəm. Öz komandam da var, o pulu bölədə bilirəm. Və bütün özümə az da qalsa bilə, bütün işlərimə qoyuram. Mənim əzim, mən çox üzr istəyirəm, sizin bu söhbətinizdə müdaxilə elədim. Necə ki, televiziyada yaxşı veriliş vermək üçün heç də qalma-qala gərək yoxdur. Yəni, sən yaxşı veriliş verməklə də reyting əldə edə bilərsən. Çox təəssüf ki, bugün əksər verilişlər qalma-qalın üzərində qurulub ki, yəni qalma-qal elə reyting olsun. Eləcə də pul qazanmaq üçün önəmli deyil ki, siz dediyiniz mahnılar oxuyur. Bəyəm Röya o mahnıları oxuyur, toydadır. Aygün Kazan bəyəm bütün o mahnıları oxuyur, toydadır. Və Səidə Sultan maşallah toyu da var, məclisi də var. Yəni, toya düşmək üçün, məclisləri qazanmaq üçün heç də 6-8 və çıx-çıx mahnılara oxumağa gərək yoxdur. Sənin repertuarına görə də sənə çağıra bilərlər, yəni. Yəni, mənim də repertuarına görə çağırır. Sövürəm Səidəni də. Ona görə sövürəm, qədəş. Çox sağ ol. Səidəni də mən tez-tez, maşallah, xüsusilə də xanımların ad günüdür sən, gözəl gündür sən, xınat tədbirlərdir sən, Səidə Sultan orada var. Bacı, hələ bu dərd başlanğıc deyil, mənə indi yeni nəfəs gəlib. Elə bilin ki, siz... İkinci bahar. İkinci bahar, elə bilin ki, təzdən Səidə Sultan gəlib. Yəni, mən yeni Səidə Sultan gəlib. Bacı, gör, ney neyəcəyim. Aha, bacı görəcəyim. Bu il özümün olmalıdır, bəli. Səidə, bir tamaşaçımız var, Astara rayonundan zəng edib. Gözəl Astara. İlhamə xanım, xoş gördük. Məli, sağ ol, mənə ki. Necəsiz? Sağ ol, çox sağ ol. Siz necəsiniz? Biz yaxşıyıq. Sevinirik ki, əlbəttə niyə icazə vermirik ki, kimi təbrik etmək istəyirsiniz? Bizim qardaşım Aydının ayın 9-da ad günü olub. Bəli. Təbrik edirəm onu, ona can sağlığı işlərində uğur arzulayıram. Onun anası Zəhrə xanım, bacıları Elmirə, İlhamə, Baha təbrik edir. Bir də mənim oğlum Amin onu təbrik edir.
Aha, biz də bu təbriklərə qoşuluruq. İlhami xanım Kazım istəyir ki, bir halda ki, Astara rayonundan qonaq canlıya zəng edib. Xahiş edirəm, yaxınlar. Aha, ləvəngi var, ləvəngi. Aha, ləvəngi də var. Kükü də var, qoz küküsü, hamısından var. Hələ sən bir hədiyə qazandır, İlhami xanım. Bizi qazandıracaq. İndi deyəcək sənə hədiyəni necə qazanmaq olar. Bizdə qonaq canlıda hədiyələr daşdan çıxır. Hə, verirsiniz, verin. Sənət insanlarının zəhməti bahasına başa gəlir. Hə, Səidə, əziyyətsiz iş olar, əziyyətsiz hədiyə olar. Xeyr, əziyyət çəkməlisən. Əziyyət çəkməlisən. Demək, biz indi sənə bir neçə suallarımız olacaq. Video şəkilində sənət insanlarını şəkli veriləcək. Çünki hər zaman sən o sənət insanlarının mahnılarını, kliplərini sıralayırsan. Və o sıralama nəyə görədir? Onu yəqin ki, artıq biz sıralardan bilirik. İndi heç kəs birinci, ikinci, üçüncü, dördüncü, onuncu olmayacaq. Sadəcə olaraq sənət insanlarının videolarını təqdim edəcək. Sən həmin insan niyə birincidir? Səbəbi nədir? Niyə birincidir? Sual budur. Bəli. O niyə birincidir? Bəli. Elə isə, bəs hədiyə necə qazanacaq tamaşaçı? Hədiyənin sonunda biz tamaşaçımıza təqdim edəcəyik. Tamam. Sənin zəhmətindən, əziyyətindən. Aha, videolar yayımlanacaq, biz stop deyəcəyik. Gəlsin. Aha, Kazım. Aha. Mən deməliyəm, stop. Deyil. Stop! Stop! Kimdir? Tünzəli xanım. Niyə birincidir? Bəli, niyə birincidir? Çünki öz mahnılarını özü yazır ona görə. Heç kimə ehtiyacı qalmır. Hə. Aha. Bəstəkardır. Dəstixət, mənim öz dəstixət söhbəti. Aha, əla. Və öz mahnıları da özü yazır, bəstəkardır. Bəli. Növbəti, növbəti. Qoy mən deyim də bu dəfə. Denən. Stop. Zülfiyyə xan babayı var. Bəli. Çünki həmişə öz yerini bilir. Aha. Çünki həmişə tamaşaçısına, sənətinə, ailəsinə hörmət edir ona görə. Aha, növbəti. Stop deyəndə gec olma. Aha, tez, tez. Elin ki, aha. Buyur, Kazım. Stop! Səidə Sultan, mən Səidə Sultanı, düzdür, tamaşaçı Səidə Sultanı mahnılarına görə, sənətinə görə sevir. Amma mən Səidəni xasiyyətinə görə çox istəyirəm. Səidəni insanlığına görə, düzünə düz, əyriyə əyri. Yəni, mənim ondan dostluğum alınırsa, deməli, mən onda o xüsusiyyətlərə görə. Bir səbəb, nəyinə görə sevirsən? Xasiyyətinə görə. Xasiyyətinə görə. Canım, mən belə başlaşdım, xasiyyətinə görə birincidir. Birdən səndə öz əmparatda sıralanma gedəndir. Mənim üçün, dostum da olanı dedir. Tamaşaçı üçün mahnılarına görə birincidir. Amma mənim üçün xasiyyətinə görə. Aha, növbəti. Və dostluğu bacarmağına görə. Natavan Həbibi. Natavan Həbibi. Natavan Həbibi repertuarına görə. Repertuarına görə. Aha, növbəti. Diz deyirəm. Buyur, Kazım. Stop. Eyni sözlər olmasın, fərqli. Röya. Bəli, röya. Çalışqanlığına görə. Aha, çalışqanlığına görə. Hə, çalışqanlıq. Aha, növbəti. Elə indi də Xəzərdədir. Hə, dostlar. Stop. Faiq Ağayev. Faiq Ağayev, savadına görə. Azərbaycanın ən savadlı müğənnisi. Növbəti. Stop. Namiq Qaraçurlu rəvayətinə görə. Aha, növbəti. Düz demirəm, rəvayətinə görə. Stop. Murad Arif. Murad Arif özünü yaratdığına görə. Aha. Aparıcı olasan, radio aparıcısı, televiziya aparıcı olasan, indi də Heydər Əliyev adına sarayda konsert verəsən. Hərdən deysən ki, Murad sağ əlimdən başıma. Yox, yox, müğənni olmaq mənlik deyil. Dövmə hamı oxuyur da mən. Aha, növbəti. Özünü yaratdığına görə, Murad Arif. Stop. Brilliant Dadaşva. Dünyanı gəzib dolaşan bayatılarına görə. Bayatılar siz bilirsiniz, Azərbaycanın bəlkə də ən populyar Azərbaycan mahnısıdır. Nəinki qonşu ölkələrdə, Türkiyə, Gürcüstan, Rusiya, Avropada və hətta okeanın o tayında da, yəni bayatılar bizim fəxrlə deyə biləcəyimiz bir mahnımızdır. Bir də üzr istəyirəm, onları bir söz deyim. Brilliant xanım, mən heç vaxt deməmişəm bu sözü, Brilliant xanım hər bir musiqiçinin başdan-başdan da bir müəllim olur da. Düzdür, mən Brilliant xanım, hə, mən belə dərs keçməyib mənə. Amma mənim beynimin müəllimi Brilliant xanım, müəlliməsi. Yəni, bir mahnı istəyirəmsə öyrənmək, köhnə bir temaları. Əgər onu Brilliant xanım oxuyubsa, o elə bil patstanovqanda mənim beynim. Özəyin, təməlini Brilliant xanım qoyur. Bayatların da bəstəkarı Eldar Mansurov. Eldar Mansurov, Vahid Əziz. İkisi də Bakılıdır, ikisi də düz danışandır. Aha, bitti. Bitti mi?
Var hələ var. Var, var, var. Tez dinən. Stop, stop. Aygün Kazımova nəyə görə? Bəli. Aygün Kazımova çünki Sovet dövründə Zeynəb Xanlarova Azərbaycana inqilab gətirdi. Hamı düz deyib oxuyurdu. Məsəl üçün də Zeynəb Xanlar var. Amma Aygün Kazımova isə müasir Azərbaycanda, müasir Azərbaycan şov biznesinin qurucusu oldu. Yəni, çərçivələri qırdı və qəbul elətdirdi. Söhbət açıq saçıqlıqdan getmir. O qədər soyunan var ki, eləsinlər də qəbul. Paralel sənət olduğu üçün onu qəbul elətdirdi. İnqilabçı Aygün Kazımova. Valla, hər birini o qədər gözəl sıraladı ki... Çox sağ olun, əyləşə bilərəm. Hədiyə qazandırmırıq. Hədiyə qazandı İlhamə xanım. Əlbəttə ki, Astara rayonundan bizi yığıb. İlhamə xanım, təbrik edirik sizi. Siz bizim baş sponsorumuz Çempion çayından hədiyə qazandınız. Bizi hər zaman izləyə-izləyə pür rəngi çay dəmliyin və qonaq canını diqqətlə izləyin. Və Səidə, növbəti ifa. Gəlsin. Maşallah, o qədər sevirik sənin ifalarını, sözün əsl mənasında mən Səidə Sultanın repertuarını çox bəyədirəm. Sağ olun, Allah sevdən razı olsun, var ol. Nə xoş halıma, can. Buyur. Silməməliydim Neydi günahım Sən dön fənahım Qorx ki səni bir zaman Tutmasın ahım Neydi günahım Sən dön fənahım Qorx ki səni bir zaman Tutmasın ahım Neydi günahım, sen dön fenahım Qorx ki səni bir zaman tutmasın ahım Neydi günahım, sen dön fenahım Qorx ki səni bir zaman tutmasın ahım Neydi günahım, sen dön fenahım Qorx ki səni bir zaman tutmasın ahım Neydi günahım, sen dön fenahım Qorx ki səni bir zaman tutmasın ahım Tellerime
ağladım. Kiprimden süzülen yanağıma düzülen kara güne sezilen sellerime ağladım. Kiprimden süzülen yanağıma düzülen kara güne sezilen ağladım, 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 ağladım. Sökülen, kerpiç kerpiç tökülen, dertten beli bükülen, illerime ağladım. Susanlar bakışlara, üzümden nakışlara, koşulup yağışlara, illerime ağladım. Koşulup yağışlara, dillerime ağladım. Kiprimden süzülen, yanağıma düzülen, kara güne sezilen, sellerime ağladım. Kiprimden süzülen, yanağıma Möhtəşəm ifa etmisən. Səidə, çox gözəl alınıb bu ifada səndə. Mənim gözəl bizim əməkdar artistimiz Nuriyə Hüseynovanın mahnısıdır. Həm də mənim incəsənətdə müəllimim olub. Salamlayırıq burada Nuriyə xanımı. Nuriyə xanımı öpürəm çoxlu-çoxlu. Onun bəstələdiyi mahnıdır. Mən onun gecəsində oxudum bu mahnı, çox sevərək oxudum və çox da gözəl mahnıdır axı yəni. Amma eksklüziv olaraq da eksklüziv, bəli, Səidə Sultan Qonaqcanlıda ifa etdi. Bəli, uğurlar xeyirli olsun. Çox sağ olun, var olun. Səidə, aycım, indi bir sənətkarımıza istəyirəm ki, alo deyəsən. Boş usta, alo. Amma sənətkara. Can. Alo, necəsiniz qızlar? Brilliant xanım. Bəli. Ay bacı, ay bacı, ay bacı, can bacı, can, can, ay bacı. Can, Brilliant xanım. Oy, necə sevdim, tükləm durdu. Ay can, necəsiz Brilliant xanım? Bu cür hacırda, bu işçidə siz tamaşaçını yalqız qoymuşsunuz. Siz var olun. Tamaşaçı qonağı olursunuz. Var olun. Yəni, bizim qəlbimizi sevindirirsiniz. Bəli. Mən deyim ki, Səidəni mən 5-6 il bundan əvvəl Nur Rəsulünün təqdimatında gördüm, kriz təqdimatında. Ondan sonra da o qədər inkişaf edib ki, ona qədər də yaxşı mahnılarım var idi Səidə. İndi bu nədir günahım var, ha? Çox qəşəngdir. Yəni, sur üstündə o xırdalıqları ki, sən eləmişsən. O, mən istəyirəm ki, tamaşaçılar bilsinlər ki,
Hem tez-tez olanda xırdalığı vurmaq biraz çətin olur. Onun üçün gərək artıq belə ustalaşasan ki, onu edə bilərsən. Sizdən öyrənmişəm. Bu valla düz deyirəm, Burlat xalım. Sizin mahnılarınız var, köhnə temalara qulaq asın. Siz hətta elə boğazlar eləyirsiniz. Ay Allah, deyirəm, ay Allah, mən bunu necə eləyəcəm? Bunu mən nə tərim o boğazı eləyə bilim? O sizin özünüzə aiddir. Nə qədər eləsəm də onsuz alınmayacaq. Amma bəhrələndiyim musiqiçi sizsiz. Yəni bunu mən doğrudan etiraf eləyirəm. Mən sizi çox sevirəm. Çox sağ ol canım. Çox gözəl musiqiçisiniz, çox gözəl sənətkarsınız. Onların qarşısında sanal iştirak eləyəndə sadəcə onun dəyərini verməklərini xahiş edirəm. Çünki sayədə kimi qızlarımız, bax belə gənclərimiz əgər incəsənət institutunu bitirirlərsə, yəni yüksək təhsil ocaqları var da musiqi ilə əlaqədar mən danışıram. Yəni incəsənətlə əlaqədar olan yüksək təhsil ocaqlarını bitirən insanlar daha bir addım, bir baş yuxarıda olurlar, bir addım irəlidə olurlar. Amma bu günləri, yəni bu aralar mən ki, bu fərdənin şur üstündə oxuduğu bu mahnı mənə ləzzət elədi, mən bravo Var olun, bizim dəyərlimiz. Mən günahımı çox beğəndim. Çox hələ gene var. Birini də oxuyacağam. Rüyan xan. Mən deyim ki, canıçqalarım mənim. Mən deyim ki, bu günlər, yəni ki, bu periodda, bu dönəmdə mənəvi dəyərlərin bu ucuzlaşdığı bir vaxtda, əsr musiqinin ikinci plana keçdiyi bir vaxtda, mən görəndə o xırdalıqları eşidəndə, o muğam üstündə olan çalarları eşidəndə çox sevinirəm. Yəni, mən deyirəm ki, bizim gənclərimiz qorumalıdırlar bizim musiqimizi. Bu çox gözəl bir şey. Uğurlar arzuyuram sayəsənə. Burlan xanım, çox sevirəm sizi. Buradan geri gəlmiş yəni deyim. Sevirik. Canım, sevirik sizi. Burlan xanım. Kazımı da gördüm orada. Kazım, hadi bakalım bura gəl. Kazımsız bir günümüz olmasın. Sənətkar danışanda, yəni gərək susasan da, mən həmişə Burlan xanıma deyirəm ki, belə təqdim edirəm. Brilliant ağırlığında sənəti olan. Brilliant Dadaşova. Var olun, Brilliant xanım. Çox sağ olun, Burlan xanım. Sizin bir mahnınız var, köhnə mahnıdır. Mən onu inşallah canlı yanda icazə alırsan istifadə edin, deyim sizə ki, oxumaq istəyirəm. Yol verin, yol verin mənə ey insanlar. Can, bir dəstə gül verin. Bugün görüşüm var. Mən sənə də deyim, başqa müğənnilərimizə də deyim ki, ay gözəl müğənnilərimiz, ay gənclərimiz, heç kimə qulaq asmayın. İstədiyiniz mahnını oxuyun. Əgər kim ki sizə maneçilik törədir, kim ki qarşınızı kəsir, inkişaf eləməyi bizi qoymursa, onlar musiqiyə kənardan gələn insanlardır. Yəni əsl musiqiçi, biz belə görmüşük, Hacı Baba Hüseynovdan tutmuş, Vagif Musavazadədən tutmuş, Tofiq Quliyev, Rəhmət Babayev. Yəni bu insanlar həmişə istəyirlər ki, bir mahnını 10 nəfər olsun. Yaşamalıdır musiqi xalqın sərvətidir. Bəli. Yanaşması müxtəlifdir. Əsl sənətkarı bax budur. Yalnız Rusların bir bezdar sözü var. Yalnız bezdar insanlar sizin qarşınızı kəsiblər. Onlara qulaq asın. Sevirik sizi. Sevirik sizi. Burlat xanım, çox şəhərlimiz, xalqımızın sənətkarı. Yaxşı ki, varsınız. Yol verin, əlaq ya. Dilən, haradan fikirləşmişsə? Mən onu verəyim ki, oxusam, mən özüm sənə medan. Burlat xanım, bir dənə çətinlik çəkdiyim yer biri siz aradı. Mənə bir dəstən, orası məni. Siz elə gözəl eləmsiniz, deyirəm. Ay Allah, mən bunu necə eləyəcəm, amma eləyəcəm. Var olun, Brilliant xanım, təşəkkür edirik. Çox sağ olun. Xoş oldu, sizin səsinizi eşitdik. Var olun, öpürək sizi. Var olun, təşəkkür edirik. Təşəkkür edirik, çox. Bura gözəl oldu sizin səsinizlə, laf gözəlləşdi. Tamamlandı. Biz də sizi. Doğrudan da bizə də xoş oldu ki, bizim dəyərlimiz, sənətkarımız Brilliant xanım bizi izləyir. Var olasınız, təşəkkür edirik. Çox düz deyir Brilliant xanım. Bəs mahnı necə tarixə düşür? Düzdür. Sən oxu, qalsın. Bəs bunu yeni nəsil eşitməlidir. Sən ötür ona, biraz narahat olmasın. Amma gözəl ifa edək. O bir dənə qəşə sözü var. Özünə güvənən insan başqasının parıldamasından narahat olmaz. Yəni sən narahat olma da ki, sən bu mahnının ilk ifasına birdən səndən yaxşı oxuya. Yenə sən yada düşəcəksən onsuz da. Deyəcələr ki, plan kəsin mahnısı. Öz mahnısını gözəl ifa etdiyinə görə, o başqasının ifa etməyinə görə narahat olmur. Qonaq canlı davam edir dəyərli tamaşaçılarımız. Özəl günlərinizi bizimlə bərabər bölüşmək istəyirsinizsə, təbii ki, qonaq canlı mütləq izləyin. Elə sənət insanları da özəl mahnılarını, özəl kliplərini hər zaman bizimlə bölüşürlər. Var olun, çox sağ olun.
Dünənləri bir məqamı qeyd edəcəm ki, gözəl bir xanımın İradə Qurbanovanın doğum günü idi. İradə xanım, sizi ürəkdən təbrik edirəm. Hər zaman var olun, hər zaman həyat yoldaşınız Akif müəllimin yanında olun inşallah. Və Rubab xanımın da doğum günüdür, onu da ürəkdən təbrik edirik. Çalışdıqca doğum günlərini biz mütləq səsləndiririk. Və bizim gözəl həkimimiz Visalə xanım bizi izləyir. Visalə xanım, yaxşı ki varsınız, biz sizi sevirik. Doğrudan siz bizim üçün çox dəyərlisiniz. Ən əsası odur ki, siz işinizin peşəkarı olan bir xanımsınız. Və bizim çox əzizimiz, dostumuz, sevimlimiz Anar Ağakişiyev də izləyir Səidə. Buradan Anarı da salamlayırıq. Anar, haradasan Anar? Anar, xoş gördün. Anar, evdə qal. Bizim bir sənət insanı var, Səidə. Zəng eləyib deyir ki, xahiş edirəm Səidə xanım evdə qalmış mahnısını da repertuarına deyir. Evdə qalmış, evdə qalmış mahnısını. Mən evdə bu daha qalmamışam. Evdə qal nədir? Yox, Anarla bizim özümüzün zarafatımız var. O bizə Anarla aiddir. Bir-birimizi görən kimi deyir, evdə qal. Evdə qal niyə sənə desin ki, artıq sən evdə də qalmadın. Pandemiya dönəmində ki, çağırışlar edirlər, evdə qalın, evdə qalın, birdən sıx xəstəlik çıxar. Bəlkə Anar elə evdə qal deyə sənə hərəkətə gətirib ailə qurdun. Onu da bilmək olmaz. Anar mənim çox doğmamdır. Anar mənim bir başqa yeri var Anarın mənim üçün. Yəni o mənim qulaq dostumdur da. Bizim özümüzün öz söhbətlərimiz, özümüzün öz dərdləri, bir-birimizi. Orada Anarın özünü də sevirəm, sənətini də sevirəm. Onun uğurlarına da sevinirəm. Bugün Azərbaycanda bəlkə deyərdim birinci... Bizim fəxrimiz də Anar. Bəsinə. Yəni öz sahəsində... Var olsun, sahəsinə görə birincisi Anar. Var olsun, yaxşı dostlar. Hər zaman ətrafında olsun, maşallah. Bayaq da qeyd etdik ki, Camal hər zaman, artıq son vaxtlar Səidənin geyimi, klipləri, hər bir işindən daha belə yaxından köməklik göstərir. Camal da burada salamlayırıq bir daha. Camal mənim həyatıma... Bir padarka kimidir. Hədiyə. Hədiyəmdir. Və Şahin Cavadsoyu da salamlayıram. Şahin, ey Şahin. Köhnələrdən, illərin Şahin. Köhnə dostlarımızdandır. Şahin də salamlayırıq. Maşallah. Hələ Rafım da var, onu da salamlayıram buradan. Hamını. Rafı sənə də salamlayıram, öpürəm. Mən bütün işlərimi, bu, belə nə deyirlər ona? Komanda şəkildə bu, belə temaları Rafə eləyir. Asiyyədir, bəlkə növbəti bir, bir də məqamı istəyirəm Kazımdan soruşum. Kazım, qeyd etmişsən ki, bizim şov biznesdə jurnalist yanaşması yoxdur, çox azdır. Hamısı sifarişlidir, yəni belə deyərdik. Jurnalist əgər bir məqalə yazırsa, məsələn, Səidə haqqında bir fikir söylüyürsə, həmən Səidənin köməkçiləri, yaxınları jurnalistə zəng edəcək ki, o yazını düzəlt. Məsələn, Allah eləməmiş. Yəni, o bizim işimiz eləməmiş. Təbii ki, əgər ki, yanlış informasiya mətbuata dərc olunursa, Bunu haqqı çatır müğənnin. Amma bir jurnalist öz araşdırmasını aparırsa, bir sorğusunu keçirdisə, mən görəm son vaxtlar müğənnilərə bir hazır məhsul ötürmək istəyirlər mətbuata və jurnalistə aman vermirlər ki, o öz yanaşmasını irəli sürsün də. Hazır müğənninin komandası tərəfindən xəbər göndərilir, şirdilir, şəkillər fotoşoplanır və göndərilir. Mən başa düşürəm, yəni hər şey başa düşürəm. Amma bir az buraxın da bu şov biznesi bir rahat nəfəs alsın də. O şov verilişləri yoxdur, o jurnalist yanaşması yoxdur. Xəzər televiziyasında mənim, məsəl üçün, bizim özəl medianın özəl parad verilişi var, elə Xəzərdə yayımlanır. Orada, məsələn, sıralama olur, həmən dəqiqə yazılar, mən niyə belə olmam? Yox, mən yoxamsa, mən orada birinci deyiləmsə, mənə çıxarım, nə olub, nəyin kompleksini yaşayırsınız, nə olub? Yəni, bu bir şovdur da. Yəni, səni mən indi orada 10-cu eləmək nə deməli, sən 10-cu yerdəsən. Elə deyil axı. Biraz rahat buraxın mətbuatı, jurnalistləri, qoyun yazsınlar yazılarını. Səidə, bir də görürsən, adam istəmədən də müəyyən açıqlamalar verir. Sən də maşallah özünü heç cilovlamırsan. Düşündün, deyirsən. Onu da efir vasitəsilə, media vasitəsilə, sosial şəbəkə vasitəsilə yayılır. Olur ki, deyirsən ki, Gərək bu sözü deməzdimi, bu söhbəti çıxardın məsələndə, verilişdən, bu söhbəti çıxardın mediyadan. Düzün deyim, olur. Yəni, sağ olsunlar, hörmət eləyirlər. Deyirəm də, qız izləyirəm. Çünki mən çox bəzən danışıram, soru edirəm ayalar, niyə danışdın, özüm-özümü danlayıram. Siz hamını
hamını eyni bilirəm, hamını eyni görürəm. Elə bilə mən fikrimi də, amma başa düşmürəm ki, elə insan var ki, fikrimi sən. Xətrinə dəydiyin ifaçılar da var, hansı ki bir neçə bu ifaçılar. Mən ən yaralı yerim xətrimə dəydiyim ifaçıların, onlardan mən onların pisliyini işlədəməmişəm. Onların özü üçün demişəm ki, özünüz üçün repertuar qurun. Da artıq oxuyursunuz da, elə biz hər şeyi toya bağlayaq nə oldu? Hər şey toydan ibarət deyil, toy toydur. Musiqi, Azərbaycan musiqi mədəniyyəti, Azərbaycan musiqisi başqadır. Biz elə hamımız toyu təbliğ eləsək, deyir, bir cəmiyyətdə deyir, musiqi pozulubsa, deməli o cəmiyyətdə çox şeylər pozulub. Biz indi onu yaşayırıq. Bizim cəmiyyətdə musiqimiz pozulub, zövsüzləşib musiqimiz. Çünki hamı çıxır, 6-8-ündə bu da oxuyur, sonra bubusu oxuyur, bir mahnı 80 da adam oxuyur. Necə özünüzdə özünüzə hörmət eləyin də? Bütün mahnılar komersiya məqsədi ilə yazılır. Bu mənə pul qazandıracaq ya qazandırmayacaq. Yəni, belə yazılır. Pul qazanmaq lazımdır, mən demirəm. Amma pula da hörmət eləmək lazımdır. Pul qazanmağın da ədabı var. O demək deyir, kimə indi bugünkü zamanda sonra neyini pul qazanım? Ay, sən nə deyim elə? Sən indi pul qazanacaqsan deyə cəmatın zövqün körləyəcəqsən. Bəli, onlar toy mahnılardır, hansı ki efirdə əslində heç müğənninin özü də səsləndirməməlidir. Və biz də imkan verməməliyik. Səidənin növbəti gözəl bir mahnısı. Nəsə, bu da bir möhtəşəm rəqqaslarlandı, yoxsa? Köhnə mahnılardandır. Məhməd Bağır müəllimin mahnısıdır. Allah rəhmət eləsin. Bağışla. Gülə-gülə. Gülə-gülə. Aa, gülə-güləni oxuyuruq. Hə, bağışla sonra oxuyacağım. Gülə-gülə Mübariz Tağıyev, bizim çox dəyərli müğənnimiz. Estradan ən gözəl müğənnilərindən biridir də. Mübariz müəllim yaracılığı da çox gözəldir, möhtəşəmdir. Boşala sən də repertuarların genişlənib səydə. Elə ancaq sənətkarların mahnılarına belə. Çünki bax, mən bugün onlara dəyər verməyim. Kim versin? Bu mənim borcumdur. Buyur. Səidə,
idi, mükemmel ifa etmişsin. Doğrudan yani çok da güzel alınıb, mahnı da. Hər biri mükəmmel. Bildiniz nə hansı məşhur mahnının ritimləri üzərində qurulub? Julio, I like gold. I like gold. Mübariz müəllim necə yəni buna reaksiya verdi Səidə? Yəni belə deyək. Çox adekvat. Yəni. Bəli, çox adekvat. Yəni bildi də yəni iktisadəndə. Bəli, siz bax Brilliant xanım, Mübariz Sağıyev o dövrün sənətçiləri. Onlar çox sağlam düşüncəli insanlar olublar. İndikilər kompleks yaşayırlar mənim mahnımı oxuma deyə. Mən deyən kimdir Mübariz mən oxumuşam qulaq astı da. Bala, yaxşı eləmsən, oxu. Qonaqcanlı, çox qonaqcanlıdır, belə deyərdik. Burada söhbətlərimiz də səmimidir. Aytəkin də illərdir də bu sənətdədir. Və bugün sənə çox sağ ol düşür ki, sən çox yaradıcı yanaşırsan efirdə. Bəli, bizim kollektivimiz yaradıcı, qonaqcanlı kollektivi olaraq biz qonaqcanlıyıq. Hər birinə təşəkkür edirik. Çünki biz dəvət etdiyimiz qonaqlar hər zaman araşdırırıq, çalışırıq ki, bizdən deməsinlər ki, verilişin adı qonaqcanlıdır, özləri yox. Hətta bizim musiqiçilərimiz də qonaqcanlıdır. Əsəftər, bugün istirahətdəsən, elə bil. Aha, iki gündür toydasınız, ona görə. Bir əhval ruhuya yaradın, görək sizin də bir səsinizə işidək, nə olur? Bir tuş! Əsəftər, sən qərar vermirsən, biz deyiriksə olmalıdır. Səidə sevir bu abu havanı, hətta öz toyunu belə elə bir fərqli toy elədi ki, biz əsl Bakı toyu. Əsl Bakı toyu. Kiftə bozbaşa qədər vermişdi. Bəli, əsas o, mən Almaz Saraylını burada salamlayırıq, o Bakı toylarının o ən çox dəvət olunan sənət insanıdır. Diqqət etdik Səidə, bir abu hava yaratmışdı, əsl Bakı toyu. Xanımlar əsas odur ki, orada gözəl əyləndilər. O milli mentalitetimizi mütləq həyata keçirdi də Səidə. Həm də gözəl olaraq, həm maraqlıdır, həm gözəl olur, həm yeniliyidir. Bəli. Səidə, mən sənə uğurlar arz edirəm. Çox sağ olun. Və bir arzum var, ana olasan inşallah, eyni zamanda. Çünki, necə deyim, bayaq da qeyd etdim ki, Səidə çox ailə canlıdırlar, ailə olaraq. Bilirəm ki, Sveta xanımın da arzusu odur, evladından bağlı həqiqətən də. Baxmayaraq ki, belə ərkəmin böyümüsən, baxmayaraq ki, səhnədəsən, sənətdəsən, amma sənə o hissləri də arz edirəm. Sağ olun. İnşallah. Təşəkkür edin. Çox sağ ol, var ol. Siz sağ olun. Xoş oldu səni bugünləri görmək. Kazım, sən də mənim üçün dəyərlisən, əzizsən. Qarşılıqlıdır, Aytəkin, qarşılıqlıdır. Həqiqətən də Kazım çox yaxşı bir həmkardır və işinin peşəkarı, belə deyərdim. Çox sağ ol, Aytəkin, qarşılıqlıdır. Sizin hər birinizə təşəkkür edirəm. Yeri gəlmişkən geyinmə görə də Lady Club-a təşəkkür edirəm. Çox sağ olun, var olun. Qonaqcanlı tamaşaçıları sabah yenə elə bu abu hava ilə qarşınızda olacaq. Sonunda Səidə Sultanın gözəl bir mahnısıyla, bayaq dedin, hansı mahnıydı? Məmməd Bağırım. Məmməd Bağırım, bağışla. Bağışla. Gözəl bir ifa ilə sabaha qədər deyirik. Buyurun.